Salam, benim adım Nalədir, 22 yaşım var. İlk kitabımı birlikte yazırıq, bölüm 9. Min işığımla gəzirəm. Çok qəşəng. Deməli, saat uşaq 12-dir. Mən bu dəfə evdə deyiləm, amma evdə olmasam da yazacağım. Və birlikte yazırıq. Necə olacaq bilmirəm. Və özümü belə naşinik almışam, mikrofon kimi işlədirəm. Mikrofondan daha yaxşı işləyirəm. Yazmağa başlayıram, kronometrəni açıram. Çoxdan unutmuşam, 55 saat açıq qalıb boş. Neyse, sıfır aldıq və sıfırdan başladıram. Hadi başlayalım. Gece saat 2'de 300 söz yazıp dayandırmıştım. Diyene devam edelim. Ve 1 saat 45 dakikadan sonra saat 4'e geçti. Birazdan sahur eləyəcəm. Ona göre saxladım. Yazabildiğim kadar yazdım. İndi dincəlmə vaxtıdır. Bir de növbəti gün görənə qədər yazacağım. Yine azalttım deyəsən. Hadi ben kaçam. Bugün sərsi gündür. Çok yorgunam. Ama yazmak isterim. Yazmak değil de bir iki şeyler düzenlemek isterim. Birlikte eləyim. Gözüm çıxdı. Deməli, mən 35 minə sözümü tamamladım. Çox az yazdım. Nə qədər yazdım bilmirəm. Sadəcə bir səhnə yazdım. Bu aralar biraz yorğunam. Ya nəsə düz getmir bilmirəm də, yəni yenə yarımçıq qoyuram. Bir səhnəni yazdım, dayanıram da, yəni indi dayanacağım. Bir də növbəti gün sabah görünmür. Bu video yəqin ki qısa olacaq. Hər gün biraz yazmağımın nəticəsi olacaq. İndi bir səhnəni yazdım. Bir maraqlı bir səhnədəydim. Yenə dayandım. Biraz yazdım. Bir səhnə yazdım. 35 minə tamamladım. Tamına 35 min sözümüz var. Bir səhnəni yazdım. Hardasa 600-700 söz olmalıydı. Yenə yuxum gəlir. Bilmirəm. Gecə saat uca keçdi. Yatmaq istəyirəm. Bu aralar həm vaxt çatdıra bilmirəm. Səhərlər də orucu oluram. Ona görə yaza bilmirdim. Desəm biraz özümə bəhanələr uydura bilərəm deyəsən, bilmirəm. Çünki çox pis bölümlərdəyəm də, yəni məni duygusal olaraq yoran bir bölümlərdəyəm. Üzümdən məncə bəllidir. Davamlı indi yəqin ki bu bölüm qısa günlərdən qısa olacaq da, bilmirəm. Belə bu gün də bitirdik. Görək sabah nə olur. Gün 3 ya da 4'tü bilmirəm, üzə sayısını bitirdim. Dünən də, yəni əslində bugün yeni bir gündür. Halımdan bəllidir aslında. Dünən dəftər tutdum. Dəftərdə daha açıqlayıcı belə yazdım. Yəni özümə bəhanələr uydurduğumu bilirəm. Amma bunun üstündə işlədim.
belə bir şey elədim. Xəritədə harda kimlərin olduğunu falan yazmışam. Amma yenə yazmamışam. Yəni özümə bəhanələr gətirdiyimi bilirəm. Halımın olmadığını da bilirəm. Nə vaxt yazacağım mənə də maraqlıdır. Yəni nə vaxt davam edəcəm mənə də maraqlıdır. Artıq bugün bilmirəm. Bugün gözümü açandan dedim, hə, oturacağam kompüter başına. Hələ də oturmamışam. Özümə bəhanə gətirəm ki, yaxşı deyiləm, başım ağrıyır. Görən nə vaxt yaza biləcəyik. Və güldüyümə baxmayın əslində. İçim qan ağrıyır. Vicdan əzabı çəkirəm. Çünki yazmaq istəyirəm, amma yaza bilmirəm. Özümə bəhanələr gətirirəm. Bu məncə hər insanın başına gələn bir şeydir. Yəni hər hansı bir işdə başlayanda başımıza gələn bir şeydir ki, bu işi görməliyik, tamamlamalıyıq, yəni bitirməliyik, amma bitirə bilmirik. Başlayanda çox qəşəng başlayırıq, amma işi bitirməyə gətirəndə çox çətinlik çəkirik. Məndə də eyni ilə elə bir şey olur. Özümü günahkar hiss edirəm, günahkarım çünki. Neysə, amma yazacağıq, bir gün yazacağıq, inanıram. Amma hansı gün bilmirəm. Ona görə bu video yenidən davam etməyimə əslində bu videolar mənə çox şey başa salır. Necə? Yəni başlayanda necə başladım, ortada necə irəliləyirdim, sonra nələr baş verdi. Burada duyğular, hisslər və etdiyim hər şey digər bütün işlərdə də keçərlidir. Yəni hər hansı bir işdə başlayanda da bu cür başlayıb, bu cür şeyləri. Çox deyərdim ki, təəssüf ki, bir işi qəşəng şəkildə başlayıb bütün mükəmməlliklə bitirən bir insan yoxdur. Eynilə mən də həmçinin mükəmməl deyiləm. Ay, neysə deyəsən çox danışdım. Yəni dünən çox işgüzar olarkən, çox çabalayarkən bugün heç nə etməyib tənbəllik edə bilərəm. Çünki mən bir insanam və duyğularım var. Yəni bu çox normal bir şeydir. Bəlkə də sabahları başlayacağam, bəlkə sabah davam edəcəm, bilə bilmərik. Amma davam edəcəm. Çünki bu özümə qoyduğum, bitirmək üçün özümə inad etdiyim bir şeydir. Çünki mən bunu istəyirəm. Yəni həqiqətən qəlbdən istəyirəm. Biraz çətin ola bilər. Amma kim bilə bilər, bəlkə də sabah bahar gəlir. Ha, bu da biraz məni moddan salır. Bu da bir bəhanə olsun. Bu da bir bəhanə. Və bir gün daha bitir və mən bugün də yazmadım. Bugün də yaza bilmədim. Bugün rəqsə getdim. Qəşəng şeylər öyrəndim, amma yaza bilmirəm. Yaza bilmirəm. Yazmaq içimdən gəlmir indiki hazırki vəziyyətdə və mən sevərək yazdığım üçün. İstəyirəm ki, hiss edərək, ağlıma fikir gələrək yazım. Amma indilərdə heç nə gəlmir və indilərdə heç nə yaza bilmirəm və ürəyimdən şey keçir. Yenə mi Nailə, yenə mi yarımçıq qoyacaqsın? Bu dəfə yarımçıq qoymaq istəmirəm. Mən bu dəfə işimi tamamlamaq istəyirəm. Amma bugün alınmadı. Bugün olmadı. Bu da bir bəhanədir. Yəni bunu özümə bəhanə elədiyimi bilirəm. Və sabah da alınmayacaq, yəni sabah da yaza bilməyəcəm, başqa yerdə olacağım. Bəlkə bir gün. Özümüzə söz verək. Sabah yaza bilməyəcəm, bilirəm. Özümə söz verməliyəm. Çünki mövzu gedərək bəzi hissələri, bəzi detalları unutmaqdan qorxuram. Özümüzə söz verək. Sabah yaza bilməyəcəm, %100. Bəlkə bir ehtimal yaza bildim, heç gözləmədiyim bir şey ola bilər. Amma ki %100 deyib sabahlar yazıram ki, sabah yaza bilirəm falan. Sabah yazamıram. Bir gün nə olursa olsun, gecə saat 12-də başlamalı olsam belə, bir gündən yazmağa başlayacağım. Özümüzə söz. Və bu videonun davamında xahiş edirəm, Nailə yazmış ol. Məni üzüstü buraxma dayanır. İstəyirəm ki, bu xəyalımızı gerçəkləşdirək, bu xəyalımız həqiqət olsun. Bu xəyalımız reallaşsın, bu xəyalımız
real olsun. Və real olacaq. İnanıram. Bizim ilk kitabımız çıxacaq. Və bu bizim əlimizdədir. Bizim. Neyse. Mən gedirəm. Özümə çox əsəbiyəm. Əslində bu yazmamız belə bizə həyat dərsidir. Yəni bu yolumuz belə bizə həyat dərsidir. Bu bir çox şeydə keçərlidir. Və mənə də çox böyük bir həyat dərsi verir. Bəhanələr, bəhanələr və bəhanələr. Həmişə bəhanələrin arxasına sığınırıq. Amma yox. Yazacağıq. Və mən dayana bilmədim. Səhər saat 7 işləyir. Mən isə yazıram. 30 dəqiqədir yazıram və yazdığım əslində yenidən başlanımdır. Yəni başlayıb sıfırdan üstündə düzəliş edəcək obrazlara düzgün səhnələr verə gəlirəm. Elə bir ki, məsələn, ilk səhnə 200 söz idisə, artıq oldu 400 söz. Həm daha dolğun, həm də hadisələr daha gözə çarpıcı edirəm. Nəysə, yazmağa davam edirəm. Deməli yazdım. Və saat 7 qalır. Markiyanın son külü bölüm adımız budur. Wattpad'da da paylaşmaya başlayacağım. 876 söz elədi toplamda. Markiyanın son külü, yəni Viktorun ölümü və Markiyada ölən son insan mənasında gəlir. Biraz daha mənası daha duyğusalda, o gələcək hissələrdə olacaq. Daha da yoğunlaşdırdım hissləri, üstündə düzəlişlər elədim. Hissi paylaşacağım. Amma həqiqətən özümlə qürur duyuram. Yaza bilməm deyib gecəm 6-sında bir anda yazmağım. Bilirdim, yəni çox qərarsız insanam. Ona görə kitab falan oxudum, diziyə baxdım. Sonra isə axırda bu. Dedim sabah eləyəcəm. Sonra da gördüm ki, kompüterin başındayım. Neysə, səhər saat 7-də ilk dəfə hekayə paylaşan biri olaraq paylaşacağım. Görə necə olur. Və belə bir şey eləmişəm bugün. Oy, qolumu tutmaq istəyirəm. Xınam mətər oldu. Markiya külündən etmin. Məncə çox qəşəngdir. Və belə yazanda özümü daha qəşəng görür də belə. Tatolar sevmirəm, qalıcıdır deyə. Xına amma çox mükəmməl bir şeydir ki, hər cürə artı deneyə bilirsən də. Neysə, mən bunu paylaşım. Və bir yerdə paylaşırıq. Publish. Və belə qapaq şəklini hələ ki yenə də indi budur. Ədalətin solduğu yerdə qaranlığı seçməyə məcbur qalan, lakin o zülmətin içində normal insanlardan daha çox insan qalmağı bacaran bir ruhun mübarizəsi. Yes, budur. Bunu da qəbul etdik və Türkçə məcburam yazmağa. Desəm Wattpad'də şeydir, yoxdur. Azərbaycanca yoxdur. Qeyd etmişdim. Və hazır. Paylaşıldı. Yes. Bu da paylaşdığıma görə rahatca yata bilərəm. Sonra isə sabah digər hissələr.